Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeşim, Müslümandan tələb olunan bildiği elmi təbliğ eləməkdir. Və əksi təqdirdə onun öyrəndiyi bu elm onun əleyhinə olacaq qiyamət günü. Nəyi bilirsənsə, nə cür bilirsənsə, qorxmadan mərkəzinə onu insanlara təbliğ eləmək lazımdır. Və təbliğ məsələsində iki şeyə fikir verilir. Birincisi, o təbliğ elədiyin şey Rasulullah s.ə.v-in dinində sələflərin anladığı şəkildə olmalıdır. Yəni, o şey dində sabit olmuş məsələ olmalıdır. İkincisi də hikmət. Həm dini məsələ subut olunduğu zaman hikmət işlətdin, yerində oldusa, sənə vacibdir ki, sən bildiyin elmi təbliğ eləyəsən. Amma o kəslər ki, elmi gizlətirlər şəxsi mənfəətlərinə görə, o kəslər ki, şəri hökmü dəyişdirirlər, təvil eləyirlər, fırradırlar şəxsi mənfəətlərinə görə, həmən orada nəzərdə tutulan o şəxslərdir. Yəni, aynı yahudilərin rolunu oynayanlar. Yahudilər nə edilər? Elmi necə gizlətdilər? Sələm haram idi, zina etmək haram idi və içki içmək haram idi, Allaha şirk qoşmaq haram idi, yalan danışmaq haram idi və onlara sərf eləməyən şeylər, ayələri götürdülər, gizlətdilər və o haqda insanlara danışmadılar. Və həmən bu üslubda olanlar, təbii ki, yahudilərə gələn cəza, onlara gələn töhmət onlara da gəlmişdir.